Sən qalstuk yəqin ki bağlaya bilmirsən. Bağlaya bilmirəm. Mən də bir tərz bağlamam. Bilmədiyim tək şey var, o da qalstuk bağlamaqdır. Bax mən ancaq öz üzərimdə bağlaya bilirəm. Yəni mütləq ki qalstuku taxım, ondan sonra. Yəni başqa adama. Yox, onun üçün də gəri öz üzərimə taxım da mən bunu öz üzərimə. Amma qalstukun da deyəsən başqa-başqa qaydaları var da. Mən ancaq birini bilirəm. Bir dəfə bağladım, biri dedi ki, "Eh, bu nə üsuldur? Bağladım, mənə lazım deyildi beləsi." İndi görək mütəxəssis peşəkar bu barədə nə deyəcək? Bu klassik bildiyimiz hə qalstuk bağlama. Hani nəsəndə bəlkə cəhdi deyəsən zəhmət. Qətiyyən. İnan ki alınmayacaq. Cəhd elə də səndən nə gedir ki? Sən cəhd elə, mən də qonağımızı təqdim eləyim. Qonağımız var. Ən çox verilən suallardan biri budur. Qalstuku necə bağlayaq? Çoxu da deyir ki, sən canın qalstuk açılmasın, sonra bağlaya bilməyəcəm, qalacağam belə. Və qonağımız var, indi bu barədə özü danışacaq. Qalstuk istehsalçısı Nadir Rızayev bizlə bərabərdir. Nadir bəy, sabahınız xeyir olsun. Necəsiniz? Sabahınız xeyir, çox sağ olun. Xoş günlərinizə gəlir, çox sağ olun. Yəqin ki ümid bağlamamısınız ki, Aynur bağlayacaqsınız qalstukunuzu, siz də bağlamamısınız. Mən bilərəkdən bu tərzi efirə gəldim. Dedim ki, sizə göstərəcəm, sizə tamaşaçılarımıza göstərəcəm ki, bu prosesdən qorxmaq lazım deyil. Qorxulu bir şey deyil. Qorxmayaq, gəlin başlayaq elə. Çünki çoxu elə praktik tərəfini görmək istəyir. Qalstuku necə bağlayaq? Elə sizlə bəlkə bərabər başlayaq. Gəlin, mən sizin icazənizlə sizin yaxına gəlsəm. Gəlin, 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 gəlin. Göstərim. Buyurun. Bax, bu sizin qalstukdur. Bu qalsın sizin əlinizdə. Bu qaldı belə. Bunu biz verəcəyik xanımımıza. Aynur xanım. Ümumiyyətlə xanımlar bağlayırlar da qalstuklar. Zaman-zaman istifadə olunur. Mənim bəzi müştərilərim bunu çox yaxşı bacarır. Xanımlar. Bacarır. Xanımlar bacarır. Bacarır. Bu hissəsi bu tərəfdə olsa daha yaxşı olur. Aha. Sizdən bax. Buyurun, buyurun. Buradakı mənim qalstukumdur. Aha. Hazır və mən də belə deyim. Bu hissəsi əksinə. Əksinə o tərəfdə. Sonra nə edirik? Demək, 6 hərəkət olmalıdır. 5-6 hərəkət. 5-6 hərəkət. Qısa bir müddətdə bağlayacaq. Hazırıq. Hazırıq ki, sehirbazlıq eləyəcəyik. Bir balaca üzr istəyirəm. Aha, belə olmalıdır. Aha. Baxın, mənə məhkəmə olsun. Aha, baxırıq sizə. Bitdik. 1. 1. 1. Elə də çətindir, tamaşaçılar da görsün. 1. 2. 2. Neynədik? 2. Düz elədim. Hə, belə qatladıq da məncə. Hə, mən də baxıram. 2 düzdür, Aynur. 3. Bir dənə də qatlayırıq. Bir dənə də belə gətirdikdə deyəsən. Sıxırıq, fiksə edirik. Belə. Fiksə edirik. Belə, aha, gəldi. 4. Baxın, bu deliyidən keçəcək. Çox oldu, bir səhəkət. 4, yəni az qalıb. Dözək. 5. Mən bildim artıq. Belə saxlayaq. Bu da buradan keçəcək. Hələ tələsini. Yox. Saxlayaq. Aha, 4. Hazırıq. Buradan da buraya. Beləsinə artıq 6-cı hərəkətimiz oldu. Bu da 6-cı hərəkət. Yəni uzunluğuna görə indi qabağıda güzgü yoxdur. Yəni ola bilər biraz balaca böyük olsun. Aman aman, alındı. Rejissorumuz desin. İnanmıram, alındı. Ay Aynur, sən necə alındı? Məndə alınmır bu. Hə yox, alındı, məndə də alındı. Amma biraz kənarı sərgəli olmadı. Görsən, bayaqdan özü göstərirdi. Siz qalstuk başqa üsullan getdiniz. Həmən ənənəvi üsullan getdiniz. Neyse alınmır. Amma çox rahat. Amma məncə bir üsul deyil. Heç bir çətin şey yox. Qalstuk bağlanmağın yəni çoxlu üsulları var həqiqətən də. Aynur çıxarma qalsın. Yox, mən qalsın. Reisorumuz da çox yaraşdı qalsın. Ona görə saxlayacağam. Çoxlu, ən azı bu mövzu bitənə qədər. Çoxlu üsulları var, amma ki, yəni ən rahatı budur. Bizim bəylər bəzən çəkinirdir, mən qalstuk bağlaya bilmirəm, ona görə istifadə eləmirəm. Yəni biz efirdə göstərdik ki, orada heç bir çətin şey yox. Bir üsul da var, belə üç, belə qatdalılar sonra bir dənə keçirdilər. Var, var, o Windsor, Paul Windsor, Kent, Rozuçka deyilən bir şeylər var. Onları bir başqa vaxtı göstərər inşallah. Hə, ən asanı siz göstərirsiniz ki, çətin. Başqalarını da göstərsək qarışacaq. Qarışa proqramımız qarışa verir. Ən yaxşısı. Əgər mən bacarırsam, əmin olun ki, siz 100% bacarırsınız. Hə, yəni əgər bir xanım bacarırsa, yəni bəyləri özümüzdür. O xanım bacarırsa, siz də bacaracaqsınız, narahat olun. Adətən bəylər xanımlardan xahiş edirlər də ki, qalstuklarını bağlamağı. Əgər xanım da bacarmırsa, vay o günə. Çoxu bacarır. Çoxu bacarır. İstəyir xanımlar daha çox bacarır mən deyərdim. Ümumiyyətlə, bu neçə üsul var qalstukun bağlamasında? 20-30 üsul var, hətta ondan da çox üsullar var. Amma ki, yəni sadə üsulla, yəni işə gediriksə, bağladıq və çıxdıq. Yəni, bir 10 saniyə vaxt çəkdik, sözünüzü də gördü, şahid olduq. Nadir bəy, qalstuklar fərqlənirmi yəni yerinə görə? İndi rəngləri, dizaynları bəlkə, bəs formaları, bağlanmaqları, yəni getdiyiniz məkana görə, tədbirə görə dəyişirmi? Dəyişmək dəyişir. Yəni, bizim bəylər, mən belə bir tendensiyanı görürəm ki, bizim bəylər bilir hara və necə getmək lazımdır. Həqiqətən də konservativdirlər. Buna görə, yəni, onlar öz dəblərini çox gözəl seçə bilirlər.
Ümumiyyətlə, qalstuku biz niyə taxmalıyıq sualı çoxunu düşündürür ki, niyə qalstuk taxmıyor? Qalstuksuz, təbii ki, rəsmi məkanlarda, tədbirlərdə qalstuk taxılır, mən özüm də taxıram. Gözəl görünür, gözəl yaraşması öz yerində, amma onun mənasını çox axtarır ki, mən niyə qalstuku taxmalıyam? Məsələn, xanımlar diktaban geyinən kimi özlərini bir fərqli hiss eləyirlər də. Yəni, o dəqiqə xanımlıq gəlir bir başqa düz ayaqqabıdan fərqlənir. Yəqin ki, kişilərdə də, bəylərdə də bu qalstuk eyni funksiyanı daşıyır da. Eyni funksiyanı daşımasın. Yəni ki, eyni hiss eləyir. Bənzər bir funksiyanı deyil, haradasa. Yəni, kişilərə uyğun olaraq o funksiyanı daşıyır. Yəni, adam sanki qırağdan mənim subyektiv fikrimə görə bir bağlaca, daha səliqəli görsənir, deyərdim, samballı görsənir, lordil də desək, maraqlı görsənir. Ona görə mən bəylərimizi tövsiyə edirəm ki, imkan düşdüyücə qalstukdan istifadə eləsinlər mütləq bir şəkdir. Özünüz istifadə edirsiniz yəqin ki, istehsalçı olaraq. Tez-tez, yəni əlimə fürsət düşən kimi istifadə edirəm mən çünki. Bəs sifarişlər, baxın, sifarişlər gəlirmi, qiymətlər necədir, yəni fərqlənirmi, yəqin ki, qiymətlərində ucuzu var, bahası var. Bizdə qiymət standartdır, 28 AZN-dir, yəni qiymətin açıqlığı. Siz öz istehsalınızdan danışırsınız. Yəni, bizim istehsalda, bizim markada qiymət 28 AZN-dir. Sərfəli qiymət. Çox da sərfəli qiymət. Yəni, orta təbəqə rahatçılığını o qalstuku ala bilər. Gələcəkdə biz hazırlaşırıq milli ornamentli qalstukları da hazır etməyə. Onların qiyməti bir balaca fərqli olacaq. Çünki onun dizaynı bir başqa bir möhtəşəm olacaq. Prezentasiyasını biz eləyəcəyik. Televiziya vasitəsilə. Rənglərinin uyuşmağı da mütləqdir, təbii ki. Bizim kişilər üç rəngdən istifadə eləyir. Top 3, tünd göy, bordo və qara. Yəni, mən dəfələrlə istəmişəm ki, çalışmışam ki, sar verim müştəriyə, qırmızı verim, yaşıl verim, deyir, yox. Bizimki göy, bordo, qaradır. Hə, mən də ona fikir vermişəm, amma onu da vurgulayım ki, keçən dəfə rəngi dəyişdim, gördüm ki, həqiqətən də fərqli rənglərdə maraqlı. Yaşıl rəngdə qalstukdan istifadə elədim. Baxırsan ki, çox gözəl görünür, zövq qoxşur. Ona görə qalstukdan çərçivələrdən çıxmaq lazımdır. Ona görə amma zövqlə, əgər o bir-birini tamamlayırsa, zövqlə geyinirsə, qalstuk, pencək, nə bilim, hamısı bir-birinə uyğunlaşırsa, nə qəşəng olar? Sizinlə tamamilə razıyam, əlbəttə. Yəni, siz də tövsiyə edirsiniz. Eləyirəm, eləyirəm, sözsüz ki, eləyirəm. Yəni, bacardığınız qədər müəyyən kriteriyaları aşmamaq şərti ilə, dəbin müəyyən qanunlarını keçməmək şərti ilə, və burada, buyur Aynur, buyur. Yox, mənə maraqlı olan tərəf odur ki, çox vaxt çalışırıq ki, bəylərə etiraf eləyək də, qalstukumuz kostyumun rənginin uyğun olsun. Amma o əks rəngi olanda daha çox maraq doğurur və daha zövq oxşur. Hətta yaylığımız da olmalıdır. Çox vaxt eyniləşdirməyə çalışırlar. O, yəni, Avropa, yəni ki, belə deyim, yəni dəbinə görə qalstuku bir yaylığına geyinmirlər onlar. Bizdə Azərbaycanda çalışırlar ki, qalstukla yaylıq eyni rəngdə olsun, amma Avropada çoxdan bu tendensiya artıq yoxdur. Qaldı ki, sizin suala, yəni, yenə deyirəm, dəb azaddır, zövq azaddır. Əgər siz onu güzgü vasitəsi ilə baxırsınız və siz bundan zövq alırsınız, istənilən formada istifadə edə bilərsiniz. Necə istəyirsiniz? Necə istəyirsiniz? Siz özünüz baxırsınız, güzgüdə özünüzdə xoşunuz gəldi. Siz xoşlanırsınızsa, deməli, hər şey qaydasındadır. Əsas insan özündən başlayır. Aynur, sən indi bizim qonağımız öyrətdi də, təbii ki, necə Nadir bəy öyrətdi, necə bağlamaq lazımdır qalsın. Mənim üzərimdə bağlaya biləcəksən, yoxsa yox? Sən də çətin sınağa Gəlin belə keçək, gəlin belə keçək. Bir balaca bıraxaq. Birinci hərəkət. Buydu deyəsək. Yox, əksinə, əksinə. Və bir dəfə də belə eləyəcək. Boğmasa yaxşıdır mən aynı. Dört, aynı. Və buradan keçəcək. 5-6. Və salam, indi Aynur görəyi bunu tamamlaya biləcək, yoxsa yox? Xatırladım, yadımda qaldı. Gözəl, gözəl Aynur. Super, təbrik edirik Aynur. Alındı səndə, nəhayət alındı bu qədər cəhdə. Öyrəndi mi? Təşəkkür edirik sizə, çox sağ olun Nadir bəy. Nadir bəy, çox minnətdarıq. Qoy sifarişlərinizin sayı çox olsun, gəliriniz çox olsun. Siz də bu işi daha da genişləndirəsiniz. O dediyiniz ornamentlərlə də qalstuklarınızı hazırlayasınız və onun da təqdimatına gələsiniz. Çox təşəkkür edirəm mən sizə. Qabağdan da Zəfər Bayramı gəlir. Yəni, xalqımızı təbrik etmək istəyirəm. Neçə belə günlər yaşayaq Allah qoysa. Müştərilərimizin sayı çox olsa, bizim də gəlirimiz çox olar. Daha gözəl modellər hazırlayarıq. Dünyaya çıxa bilərik. Dünyaya çıxa bilərik ona görə.
Biz teşekkür ederiz. Çok sağ olun Nadir Bey. Ve elbette ki kalsıq da burada mövzunu saxlayırıq. İndi isə Zamiq'in klipini izleyəcək. Orada da əslində hazırda sizə təqdim edəcəyimiz klipdə bax mənim üzərimdə qalsıqın rəngini görürsünüz də. Zamiq də dəbili ifaçılarımızdan. Bəli, hər zaman dəbili seçilir. Bu rəngi çox görəcəksiniz.